İbn Sina'nın dostlar çox maraqlı bir nəsihəti var. Bu nəsihət İbn Sina'nın İşarələr və Qeydlər kitabında keçir ən sonda, nəsihət başlığında. İbn Sina burada bir növ oxucularına tövsiyə verir ki, yeni bir məlumatla rastlaşanda, xüsusən ilk baxışda ağlınızın kəsmədiyi, rasional görünməyən bir məlumatla rastlaşanda necə reaksiya vermək lazımdır? İbn Sina buyurur ki, İyyəkə ən yəkunə təkəyyüsükə və təbarruukə anil ammə və ən tənbəri mümkünən li kulli şey. Buyurur ki, nə badə, sənin ağıllı olmağın, sənin zəki olmağın, ümumi kütlənin fikirlərindən razılaşmamağın, nə badə səni eşitdiyin hər şeyi inkar etməyə belə deyək, sövq etsin. Sən hər şeyi, hər yeni informasiyanı ki, ağlın kəsmir, eşidəndə bu sənə ilk baxışda məntiqli gəlmir, birbaşa onu inkar etmə mövqeyini seçəsən. İbn Sina bunu çox kəskin tənqid edir. Buyurur ki, fəzəlikə dayşun və acizun, bu ağılsızlıqdır. Bu acizlikdir ki, hər yeni informasiyanı ki, ağlın kəsmir, birbaşa inkar edirsən. Sonra İbn Sina müqayisə aparır. Buyurur ki, وَلَيْسَ الْخُرْقُ فِي تَكْذِيبِكَ مَا لَمْ تَسْتَبِنْ لَكَ بَعْدُ جَلِيَّتُهُ. Necə ki, sənin əsası olmayan bir fikri dəstəkləməyin, təsdiq etməyin düzgün yanaşma deyil, eyni ilə əlində dəlil sübut olmadan bir fikri də inkar etməyin, bu da əsaslı, belə deyək, rasional, məntiqli yanaşma deyil. İkisi də eynidir. Dəlil sübut olmadan nə təsdiq etmək olmaz, nə də inkar etmək olmaz. Bu mövzu həqiqətdə İbn Sina bu nəsihəti bizim dövr üçün xüsusi aktualdır. Çünki bizim insanlar adətən yeni bir informasiya eşidəndə, maraqlı bir informasiya eşidəndə, hansı ki, ilk baxışda onlara biraz xurafat kimi gəlir, birbaşa inkar mövqeyini seçirlər. Məsələn, çox sadə bir misal çəkim. Tutalım, kimsə çıxır cinlərin varlığından danışır, mələklərin varlığından danışır, məsələn deyirəm. İnsanlar birbaşa sərt reaksiya verirlər ki, bu xurafatdır, bu boş şeydir, bu mənasız bir şeydir, bu dinlərin uydurmasıdır. Amma eyni insanlar paralel kainatların varlığını, belə deyək, elmi araşdırma adı altında onların varlığını ehtimal edirlər və buna elmi araşdırma kimi baxırlar, buna rasional bir hadisə kimi baxırlar və qətiyyən inkar mövqeyini seçmirlər. Halbuki mahiyyətcə ikisi də eynidir. Çünki ikisinin də heç bir elmi əsası yoxdur. Necə ki, paralel kainatların mövcudluğu bugün sübut olunmuyub, amma insanlar bunu filan alimlər ehtimal verir deyən, bunu filan alimlər bunu bir nəzəriyyə olaraq irəli çəkiblər deyən, buna rasional yanaşırlar. Amma o birisi məsələyə gəldikdə buna tez inkar mövqeyini seçirlər. Amma mahiyyətcə dediyim kimi ikisi də eynidir. Ona görə İbn Sina mövqeyi nədir? İbn Sina mövqeyi budur ki, nə etmək lazımdır? Bunları ən azı mümkün hesab etmək lazımdır. Ən tusarrihə fəs-savabu ləkə ən tusarrihə əmsələ zəlik ilə buqatil imkan. İbn Sina buyurur ki, doğru olan yanaşma budur ki, bunları mümkün hesab edəsən. Niyə? Axırda da burada çox qəribə bir şey deyil. وَعْلَمْ أَنَّ فِي الطَّبِيعَ عَجَائِب. Niyə? Çünki bu təbiətdə, bu kainatda, bu aləmdə çox əcib qərib hadisələr var, çox qəribə reallıqlar var.